Adım Quliyeva Çinarədir. Biz burada yaşayırıq 3 nəfər. Mən, həyat yoldaşım, bir də qızımız, 2 yaşlı qızımız var. Biz, yəni gənc ailəyik, 3-4 il demək olar, əvvəl ailə həyatı qurmuşuq və ipoteka krediti götürmüşük ki, öz evimiz olsun da, 25 illik. Və bu ünvanda ev tapmışıq ki, Kəpsə Fərəliyev 25. Burada, bu da ki, yəni ki, yaxşı bir yer olduğuna görə, burada Şəhər mərkəzi. şəhər mərkəzidir. Biz, məsələn, tez-tez bulvara gedirik də, evdən çıxırıq, Yaxın. 10-15 dəqiqəyə çatırıq bulvara və s. Burada Port Baku, yəni hər şey var, şəhər mərkəzidir, yaxşı yerdir. Hə, burada kredit götürmüşük, bu evi almışıq 48 minə. 30 min də kredit götürmüşük ipotekadan. Yəni, vaxtı-vaxtında hamısını ödəmişik, hamısını, yəni belə bir şey olmayıb ki, bizdən bank zəng vursun, tələb eləsin ki, yox, hardasız, pul hardadır. Yəni, vaxtında hamısını ödəmişik. İndi bizə deyirlər ki, bu bina sökülür və salam da, yəni çıxın, biz də sizə 46 min verəcəyik. Bizim də borcumuz qalıb 23 min. Deməli, biz bu, yəni belə normal vətəndaş kimi gedib bu 23 mini ödəməliyik. Qalır nə? 23 min. İndi 23 minə şəhərin mərkəzində mi, yoxsa başqa yerdə mi bir mənzil almaq olar mı? Yoxsa olmaz, qətiyyən də mümkün deyil. Həm də ki, bu ərazidə temboli. Yəni, burada məsələn, təzə evlər tikilir, orada yazılır da bunun kvadratı. 2500, 3000 və daha artıq, yəni belə qəşəng təzə evlərdir. Biz də ki, bizə deyirlər, çıxın, bütün qonşular da narazıdır, hamıya da hansısa kompensasiya təklif olunub. Burada iki otaqlı evlər də var, bir otaqlıdır. Məsələn, bir otaqlı olanda 20 min düşür. Bu 20 minə bu nə olacaq burada? Həm də bu evlərin bir xüsusiyyəti var, bunların sahəsi balacadır. Çünki bu ev elə tikilib ki, sahəsi balaca olub da. Kiminin 12 kvadrat, kimin 28 kvadrat, 20 kvadrat belə aşağıdır. Hal-hazırda Bakıda uca elə evlər tikilmir də ki, sahəsi aşağı olsun, az olsun. Və buna görə də yəni böyük sahəsi olan evlər tikilir, onun da qiyməti çox olur əlbəttə ki, yəni 100 min, 200 min və s. belə. Biz də ki, bilmirik niyə, yəni çətin vəziyyətə düşmüşük, biz bilmirik. Yəni biz istəyərdik ki, kompensasiyamız düzgün hesablansın və s. yəni belə şeylərdir. Sizlə danışıqlar aparılıbmı, söhbət olubmu sizlə? Bizdən gəliblər Avtoyolun, Azər Avtoyolunun əməkdaşı, bir də JEK-in. Və deyir ki, yəni problem yoxdur, siz bu kompensasiya razısınızsa, gəlin 1-2 həftə ərzində bunu alın. Razı deyilsinizsə də ki, mən heç nə, hələ heç nə deməyim. Və sonra bir neçə dəfə gəliblər, özə gəlirlər iş vaxtı. İş vaxtı da nə mən, nə mənim hər yoldaşım evdə olmur. Biz də şikayət edirik ki, bu iş vaxtı niyə gəlirsiniz? Yəni, biz də işdəyik axı, kim də danışın sizdən? O üçün belə. Bütün qonşular da narazıdır, deyir ki, yox, biz imtina eləyirik, bu düzgün deyil. Biz istəyirik kompensasiyamız belə bir orta bazar qiymətinə hesablansın. Bu da zona, bildiyimə görə, ipoteka fondun 3 sayılan zonadır. Burada qiymətlər 3000 neçə yüzsə qoyub, onu ipoteka fondu qoyur, yəni özümüzdən çıxartmamışıq. Yəni, deyir ki, bu bazar qiymətinə uyğun hesablansın. Yəni, bizdə hesablanmaya görə, olur kvadratın biri 1500 manat belə düşür də. Məsələn, 46 mindirsə, bizdə 28 kvadrat olur 1500, 1500 ya ondan belə müxtəlif cür düşür. Amma buranın kvadratı 1500 deyil də. Buranın kvadratı 2500, 3000-dir. Həm də bir şey də deyim, biz bura gələndə bizdə məsələn remont da yox idi. Hə, biz remont elədik. Kuxnyanı, vannanı, məsələn pəncərə qoyduq. Remont eləyəndə yəni biz bilmirdik ki, hə, biz bilmirdik ki, çıxacaq. Yəni yaxşı aboy vurdurduq. Mən Almaniyanın aboyunu vurdurduq bura, ora. Yəni belə ki, yanaşdıq da özümüz üçün eləyirik də. Bunu məsələn kirayə üçün yox, yəni elə belə özümüz üçün keyfiyyətli eləmişik. Təzə məsələn pəncərə qoydurmuşuq ki, məsələn Allah eləməsin uşaq pəncərədən düşməsin. Onun zamokunu hamısını düzəltmişik, bahalı da. İndi də görürük ki, deyirlər ki, İndi biz niyə? Yəni bunun remontu qalacaq, bunun hər şeyi qalacaq. Yəni həm də ki, bu ipotekadır deyə bu ev sığortalanıb. Bun mən gərək ildə hələ sığorta xərcini də ödəyim, yəni hamısını ödəyim. Yəni bunun xərcləri çoxdur. İndi də ki, deyirlər ki, bu ev sökülür və salam. Yəni belə. Məhkəməyə müraciət etmək fikriniz var mı? Əgər hansısa kompensasiya verilməsə. Biz istərdik, biz indi hal-hazırda prezidentə də
birinci xanıma da, hamıya da müraciət eləmişəm. Bizcə, məncə inşallah bu belə elə həll olunacaq bu yol. Yəni biz məhkəməyə inşallah söhbət çatmaz heç. Yəni bizcə, məncə bu belə həll olunacaq. Məmmədova Yaqut, Məmmədağa qızı. Nəsim rayonu Səfər, Keykəb Səfərəliyeva küçəsi 28 markda. Problem belədir ki, mən bu ev baldızımın adına da, Məmmədova Zəminə, Şir Məmməd qızı. Mən 16 ildir bura gəlin gəlmişəm. Burada 2 uşağım var. 4 baş ailəyəm. Yoldaşım da işləyir, amma ya belə xəstət də yarı belə. Mən özüm də bizə elə bir pul ayırıblar ki, o ev pulan heç bir şey ala bilmərik. 36.780 manat. Kompensasiya. 2 ailəyik. 8 baş qaynanam gəlidir. 4 baş olar, 4 baş bizik. 8 baş ailəyik. Bizə indi elə pul istəyirik ki, biz elə çölə atmasınlar da. Biz də uşaqlarıma görə ev olsun. Uşağım xəstəlik tapıb. Neçə cür xəstəlik, reumatizmi var, allergiyası var. Özüm bütün sümük ağrısı, reumatizm xəstəsiyəm. Bax, bu cür. Bir dənə cənab prezidentimizdən xahiş edirik ki, bizə də, necə deyərlər, münasib pul ayırsın. Biz də evimiz olsun, uşaqlarımız da xoş gün görsün də. Biz prinsipimizdən razıyıq, biz yaşayışımızdan razıyıq, özü qəşəng də yaşayırıq şəhərin mərkəzində, evlərdə gördünüz qardaşım, ramontlu, qəşəng, heç izdaniyədə belə evlər yoxdur. Tərtəmiz, gülü kimi çəkin göstərin millətə də, necə yaşayırıq. İndi bizi gəlir buradan çıxın, biz də çıxmırıq, 20.000 pul verir. Yol nəqliyyat, ondan sonra dalda bina tikir, bağa. Həmin binanın yiyələri. Onlar göndərir də adamı, yoxsa ki, deyir, yola düşür, bir də ki, bina biz məxşiyyət edirik. Biz buradan köçməliyik ki, o bina, bu bina, bu yol olmalıdır. Amma o tərəf, arkadan o ayına həmin bina tarazı bir bina tikilməlidir. Buradan da bir yana park olmalıdır. Qardaş, nə edirsən, Allah xeyri versin. Yaxşı edirsən, gözəlləşdirir şəhəri, biz sizdən razı. Amma yazdıqdır millət, milləti rahat yola salın. Prezidentimiz qərar verib ki, heç kimi incidməyin. Nə lazımdır, cəmaatı yer bir yer eləyin. Bunlar da vermirlər pulu. Mən vermirsən, yaşayıram da, gül kimi evdə yaşaram. Hamanın tualetim də olmaqsa, amma zato ramontlu evdə yaşayıram. Gedəm kuxunada yuyunam, gəlləm, amma rahat konsenerim, tərtəmiz gül kimi. Prinsip yaradıb bizə. Prinsip deyib, ged, əlim var, ayağım var, işdə özü saxla. Hər yanda müharibə, hər yanda qırırlar bir-birlərin, hər yanda acdıq. Allaha min şükür. Prinsipdən biz o qədər razıyıq ki, gambol yiyirik də, içirik də, prinsipimizə arxayınıq. Vəssalam. Mən prinsipdə arxalanmam. Mehriban Əliyevə arxalanmam. Onların hər ikisində mənim ümidim çoxdur. Onlar bizi belə boş buraxa bilməz. Onları etmişsiniz mi acilə problemlə? Eləmişik. Prosto indi bilmirik, çatdırırlar, çatdırmırlar. Ancaq prezident xanıma, Mehriban xanıma, gözəl xanıma yazmışıq. İndi bilmirik nədir, nədir. Hər yanında ölkə qarışıb. Amma biz çox azad, bəxtəvər insan yaşayırıq biz.